Karantin postlarında çox hallarda görürsünüz ki, sıxlıq olur, avtomobillər bir-birinin üstünə sürür, yol vermirlər bir-birinə, hamı tez keçmək istəyir, vaxtında çatmaq istəyir, çünki SMS icazə vaxtı 3 saatdir, həmin bu postlarda da yoxlanış bu sıxlığa görə vaxt aparır deyənə, belə deyək, tıxaclar yaranır. Bax, bunların qarşısını necə almaq lazımdır? Sürücülər hansı qaydalara əməl etməlidirlər? Bu haqda sürətimiz var, gəlin baxaq. Bəzi sürücülərin zərurət olmadığı halda SMS icazə ilə küçəyə çıxması, harasa getməsi və yaxud da digər səbəblərdən postlarda bu cür uzun növbələr, tıxaclar yaranır. Sıxlıqlar çoxdur mu postlarda? Çoxdur, çox. Bəli, var. Postlarda sıxlıq var. Çünki şeyə görədir də, bu yoxlanışa görədir. İflis vəziyyətinə salır şəhəri. Kimsə xəstəsi var, kimsə bəlkə tələsir. Ona görə. Biz məsələn xəstə yanına gedirik, bax qalmışıq belə vəziyyətdə. Ekspertlər yaranmış vəziyyətə görə həm də vətəndaşların məsuliyyət daşıdığını deyir. Posta yaxınlaşanda sürücü və sərnişinlər görürlər ki, burada artıq post var, yoxlama var, qaçılmazdır bu. Hər kəs sənədin əlində hazır tutmalıdır. Yoxsa polis əməkdaşı yaxınlaşır, salamlaşırlar, ondan sonra deyir sənədini çıxardın, bu axtarır cibindən ya hardansa, çantasından sənədini çıxarır, göstərir, deməli başlı vaxt işidir. Bakı Şəhəri Dövlət Yol Polis İdarəsinin əməkdaşı Toğrul Nəsirli deyir ki, hər bir vətəndaş şəxsiyyətini təsdiq edən sənədi əlində saxlamalı. Polis əməkdaşı yaxınlaşanda yeni nəsil şəxsiyyət vəsiqəsinin arxa, köhnə şəxsiyyət vəsiqəsinin isə ön hissəsini göstərməlidir. Vəsiqə üzərindədirsə, biz dediyimiz formada hazır şəkildə əlində saxlayıb yaxınlaşıda təqdim edirsə, 5 saniyə, 10 saniyə ərzində həmin nəqliyyat vasitəsinin icazəsi varsa hərəkətə davam etməyinə şərait yaradılır. Olmadığı halda isə nəqliyyat vasitəsi kənara çəkilir və hüquqi qaydada barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə əsasən protokol tərtib olunur. Deyilənlərə əməl edək ki, saatlarla tıxacda qalmayaq. Əks halda çölə çıxmaq üçün götürdüyümüz 3 saatlıq SMS icazə mənzil başına çatmadan bitəcək.